Evdə qalan qızlar xoşbəxtliyi evlilik bazarında axtarır. Çində özünə uyğun həyat yoldaşı tapa bilməyən milyonlarla insan çıxış yolu kimi yarmarkalara üst tutub. Dünyanın dörd bir yanında yarmarka dedikdə ağla ilk olaraq satışa çıxarılan kənd təsərrüfatı məhsulları gəlir. Çinlilər isə xoşbəxt ailənin sirrini bu yarmarkalarda axtarır. Son hesablamalara görə Çində nə az, nə çox 20 milyondan çox qız evdə qalıb. Bu sadəcə rəsmi rəqəmlər, başqa sözlə desək, icebergin görünən tərəfidir. Ərə gedə bilmək üçün başqa yolları qalmayan gənc qızlar yarmarkalara Çinlilərin öz dili ilə desək, evlilik bazarına müraciət edir. Burada qeydiyyatdan keçərək, necə deyərlər, alıcısını gözləyir. Bu yarmarkalarda vitrinlərdə qızlara yox, onlar haqqında bütün məlumatlara rast gəlmək olar. Çində bu qədər qızın evdə qalmasının bir səbəbi də onların özündə gizlənib. Belə ki, gənc xanımlar maksimum dərəcədə imkanlı oğlanlara ərə getməyə çalışır. Doğrudur, Çin qadın milyonerlərin sayına görə dünyanın ən böyük ölkəsidir. Bununla belə zəriflərin sərvət hərisliyi onların ailə yolunda ən böyük daşa çevrilib. Qonşu-qonşu olsa kör qız da ərə gedər deyiblər, amma Çində hökumət də evdə qalan qızlara yaxın durmur. Rəsmi qurumlarda qeyri-rəsmi olaraq evdə qalmış qızlar kimi qəbul olunan 20 milyondan çox gənc xanım zəmanənin də şərtlərini dəyişib. Əgər əvvəllər oğlanlar özləri üçün uyğun qız axtarırdısa, indi Çində bunun əksi cərəyan edir.